metropolitenin sabiq sədri Tağ Əhmədov ondan 3 milyon manat rüşvət alan Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində təhlükəsizlik baş idarəsinin sabiq rəisi Akif Çovdarovun həbsdən azad olunmasına münasibət bildirib. Tağ Əhmədov Unikal Orqan əməkdaşının Akif Çovdarov azadlığa çıxıb 3 milyonunuzu ondan geri alacaqsınız bu sualına sensasiyon cavab verib. Birincisi, Akif Çovdarovun pulunu mən tələb etmirəm. İkincisi, onunla görüşmək və sifətini görmək niyyətim də yoxdur. Əgər dövlətimiz o pulu ona halal eləyibsə, mən də halal edirəm. Üçüncüsü də onun məndən aldığı pulu dövlət alıb geri qaytarmalıdır. Akif kimdir ki, mən də onunla görüşüb pulumu tələb edim deyə o bildirib.